Teşekkürler, çok sağ olun. Her birinizi hoş gördük. Böyle təsirli çıxışdan sonra danışmaq biraz çətindi, ama eyni zamanda lazımdı. Ve istəyərdim ki, indi bir daha biz dəstəyimizi bu bizim uşaqlarımıza, övladlarımıza göstərək, alqışlarımızla zəhmət olmasa. Mənimlə yaxından tanış olan insanlar, daimi ünsiyyətdə olan insanlar bilirlər ki, kimsə çox dramatik davrananda mən deyirəm ki, Sumqayıt Dram Teatrı yaratmayın. Heç vaxt ağlıma gəlməzdi ki, mən Sumqayıt Dram Teatrının səhnəsinə çıxacağım və burada qonaqları salamlayacağım. Və fürsətdən istifadə edib təşəkkür eləmək istəyirəm Sumqayıt Dram Teatrının bütün əməkdaşlarına. Nə haqda danışacağım haqqında düşünəndə 3 dəfə özümdə güc topladım, başladım özüm üçün bu çıxışı danışmağa və hər 3 dəfənin ayrı-ayrılıqda sonunda getdim, çıxdım tamamilə başqa bir yerə. Ona görə düşündüm ki, bəlkə heç hazırlanmayım, sadəcə olaraq özüm üçün bir yol seçim və bu yolla gedim və əminəm ki, indi həmən o yolu sizinlə birgə gedəcəyik biz. Üzümüzə gələn 15 dəqiqə ərzində mənə 15 dəqiqə vaxt verilib. Amma bu çıxışa gəlməmişdən qabaq təşkilatçılarla söhbət eləyəndə mən aşağı yuxarı soruşdum ki, zalda kimlər olacaq, kimlər qarşısında çıxış eləyəcəm və məlumatlıyam ki, kimlər əyləşib burada. Yəni, mən sizi tanıyıram. Amma siz məni tanımırsınız. Nə qədər gülməli səslənsə də. Siz məni tanımırsınız, ona görə mən istəyirəm sizinlə tanış olaq. Və bunun üçün sizdən 3 və ya 5 sual eşitmək istəyirəm. Mənə ünvanlaya biləcəyiniz suallar. Varsa əlinizi qaldırın, sualınızı verin ki, mənim cavablarıma uyğun olaraq siz də məni tanıyasınız. Var sual? Buyurun. Niyə buradayam? Baxmayaraq ki, gündəlik veriliş aparıram, səhər verilişi. Baxmayaraq ki, sosial şəbəkələrdə mövcudam, istifadə edirəm. Amma belə canlı təmas qurmaq imkanım demək olar ki, olmur. Ki, mənə sual versinlər, mən cavab verim və ya öz fikrimi səsləndirim, öz nöqtəmi, nəzər nöqtəmi çatdıra bilim. İndi belə bir fürsət düşüb və mən buradayam, sizinlə danışmaq imkanı əldə eləmişəm. Bax, bunun üçün buradayam. Buyurun. Mən kiməm? Mir Yusif olsaydı deyərdim mən kiməm, mən heç kiməm, ölüb gedəcəm 3 günə, 5 günə. Amma mən, bilirsiniz, mən məni televizorda göstərən bir insanım. Bu mənim işimdir. Bəziləri buna məşhurluq deyirlər, bəziləri buna tanınmışlıq deyirlər. Bu isə mənim işimdir. Səhnədə olmaq, kamera qarşısında olmaq və tamaşaçı ilə, qonaqla ünsiyyətdə olan bir insanım. Və bundan çıxan başqa məqamlar da var ki, onu da qəbul eləməliyəm. Mən Tural Əsədovam, sizinlə indi burada səhnədən danışıram, TEDx Sumqayıtdan çıxış eləyirəm. Buyurun. Uğur yolumu. Mən uğur yolumu danışsam, gəlin belə eləyəkdim. Radioda işləyirdim. 2001, 2002, 2003 və gündəlik veriliş yaparırdım radioda. Üstə gəl siyasi xəbərləri oxuyurdum. Hər axşam saat 5, 6, 7 xəbər oxuyurdum mən. Mətn verilirdi. Və bir gün mənə artıq yaxın dostum olan, amma o vaxtı proqram direktoru olan, radionun proqram direktoru olan təklif elədi ki, bir tədbir var. Bu bizim şairin yaradıcılıq gecəsidir. Və onu aparmaq lazımdır. Konsert proqramıdır. Qonaqlar gələcəklər, bilet alacaqlar, yiyəcəklər, içəcəklər. Bizim məşhurlarımız, o vaxtın məşhurları, indi də var bəziləri. Onlar gəlib mahnı oxuyacaqlar. Və bunu aparmaq lazımdır. Razılaşdım, əlbəttə ki. Gəldim bu tədbiri aparandan sonra mənim o radioda işlədiyim vaxtı aldığım maaş 25 şirvan idi. Bilmirəm, nə qədər insan zalda bilir 25 şirvan idi ki, puluna nə qədərdir.
25 irvan aylık maaşım idi ve tedbir bitenden sonra getirdiler mənə hemen o təşkilatçı 25 irvan qonorar verdi. Ve ben öyle bilirim ki bu benim maaşımdır. İndi mənə verirler bunu. Deyirəm ki, bəs maaşı indi niyə bə burada? Deyir, bu maaş deyil, bu sənin işinin əmək haqqıdır. Və mən fikirləşdim ki, bir konserti apararaq, bir aylıq maaşı əldə eləmək olursa, 25 şirvanı, nəyə görə mən onda hər gün radioya gəlib getməliyəm və işləməliyəm? Dedilər ki, sənin hər gün radioya gəlib getməyin sənə imkan yaradır ki, bu cür tədbirləri aparasan. Yəni, bu bir məktəbdir, bu bir elmdir. Oradan təcrübə yığırsan və sonra onu sata bilirsən. Bax, bu həmən o 25 şirvandır. Mənim uğur yolum isə o radiodan başladı. İş deyərək, öz üzərimdə, hansısa çətinliklərə düşərək, canlı efirdə səhv buraxaraq, istəmədiyim sözləri deyərək, gəlib indi burada TEDx Sumqayıtda sizin qarşınızda çıxış eləyirəm. Bu da uğur yolu. Buyurun. Peşmanam mı aparıcı olmağıma? Yox. Hətta deyə bilərəm nəyə görə peşman deyiləm. Bu peşə, bu yol, bu səmt mənə imkan verib ki, tanımadığım insanlarla yaxından tanış olum. Tanımadığım, bilmədiyim, daha əvvəl görmədiyim insanlardan cavab alım, suala eşidim. Siz mənə Aytən xanımı göstərirsiniz. Biz bura daxil olanda qardaş dedi ki, mən Aytən xanımın qardaşıyam, Aytən xanım. Mən sizə təşəkkür edirəm. Bundan əvvəlki çox təsirli çıxışınıza görə. Hətta biz Günayla da bu barədə danışdıq ki, çox təsirlidir. Siz özünüzdə bu gücü tapmışsınızsa, əhsən sizə. Mən hesab edirəm ki, hər kəs öz içində olan bu gücü görə bilər. Hamımız güclüyük. Hamımızda bir potensial var. Amma nə qədər biz bunun üstündə işləyirik, nə qədər biz buna imkan yaradırıq ki, bu özünü bir uzə versin. Çox çətindir. 44 günlük müharibə təzə bitmişdi. Diasporla İş Komitəsi bir marafon təşkil elədi. Və o marafonun məqsədi o idi ki, bütün dünyada yaşayan azərbaycanlılar qoşulmalıydılar, yaşat fonduna öz iyanələrini eləməliydilər. Amma bu necə baş verəcəkdirsə, bunun təşviq forması çox müəmmalı idi, eyni zamanda da çətin idi. Ki dünyada neçə milyon azərbaycanlı yaşayır və hər kəs bu yaşat fondunda iyanə etməlidir. Və Diasporla İş Komitəsi marafon təşkil elədi. Mən orada aparıcıydım, həmkarım Leyla ilə. Müxtəlif insanlar gəlirdilər. Biz onlarla səhnədə oturub söhbət eləyirdik və eyni zamanda azərbaycanlılar iyanələrini eləyirdilər, dünyada yaşayan azərbaycanlılar. Və bir məqam oldu ki, biz səhnədə, indi də yadıma düşəndə biraz həyəcanlanıram, səhnədə xüsusi təyinatlı qüvvələrin nümayəndələri əyləşmişdilər. Orada Sərhəd qoşunlarının xüsusi təyinatları var idi, orada Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatları var idi, orada ümumiyyətlə yarasadan təyinatları var idi. Və onlarla bir söhbət eləyirdik və onlardan biri çox böyük bir insan idi. Həddindən artıq, yəni qəlbən yox, fiziki olaraq böyük idi. Mənim boyum 1.83-dür, mən ona belə baxırdım. Eşitdiyimiz, həmişə eşidirik bunu, lay divar deyilən bir insan mənim qarşımda oturub və o Şuşanı almaqları haqqında danışırdı. Şuşa qalasına çıxmaqları haqqında danışırdı. Nəysə, biz çəkdik bu hissəni, bu bitdi, daha sonra mən yaxınlaşdım, təşəkkür elədim, əlini sıxdım. Sıxmaq istədim əslində. Mənim əlim, onun əlində belə bir, balaca bir sasika kimi bir şey idi. Çox böyük idi. Dedim ki, təşəkkür edirəm sizə gördüyünüz işə görə. Çox sağ olun. Dedi, bizim işimiz nədir ki? Sizin işiniz çətindir. Belə baxdım ki, bu insan və onun kimi bizim qardaşlarımız, doğmalarımız Qarabağı qaytarıblar bizə və bu mənə deyir ki,
bizim işimiz nədir ki, sizin işiniz çətindir. Deyirəm, bu necə olur? Deyir ki, bəs bizə əmir verirlər, biz qalxırıq, götürürük, alırıq, veririk. Siz isə danışırsınız. Siz isə təqdim eləyirsiniz. Siz isə ünsiyyət qurursunuz. Ona görə sizin işiniz çox çətindir. Bu sözlərdən sonra nə qədər öz işimə daha da vurğun olduğumu demək çox çətindir. Amma eyni zamanda həmən o adam mənə göstərdi ki, hər kəs öz işini rahat bilir, amma digərinin işini çətin görür. Və biz qayıdırıq yenidən Aytən xanımın çıxışına. Bizim içimizdəki o güc, o işıq, hansını ki biz çatdırmalıq ətrafımıza. Bu çox böyük bir məsuliyyətdir. Və biz əgər bunu seviriksə, biz əgər buna dəyər veririksə, demək, düzgün yoldayıq. Günay xanım, deyəsən, kondisioneri söndürdülər və rahatlaşdı hər şey. Təşəkkür edirəm. Sualınız var, deyəsən. Buyurun. Qayıdacağım sizə. Kimsə oradan? Deyin. Nə göstərmək istəyərdim o halda? Yəqin ki, sualı hamı eşitdi. O halda mən daha çox özümüzə inanmağı təbliğ eləyərdim. Daha çox özümüzün gücümüzə inanmağı təbliğ eləyərdim. Əbəs yerə bayaq Aytən xanım haqqında danışmadım. Özündə o gücü gördü və tək özü yox, özü kimi anaları, valideynləri öz ardıca, arxasıca çəkdi. Bax, bunu təbliğ eləyərdim ki, özünüzə inanın, özünüzün içinizdəki o işığı, o nuru görün və sizin işığınıza toplanan hər kəs gələcək. İstəyən hər kəs gələcək. Sizin sualınız. Kariyera ilə bağlı hansı hədəfləri qoyuram? Bilirsiniz, çox çətin və eyni zamanda maraqlı sualdır. Siz məndən yaxşı bilirsiniz ki, sual verdiyiniz adam belə başlayırsa cümlə, o vaxt tutmağa çalışır ki, cavabını tapsın. Keçən il may ayında Bakıda Texnofest keçirildi. Bütün dünyadan texnologiya sevərlər gəlmişdilər. Əsasən də qardaş Türkiyədən. Və mən səhnədə dayanmışam, səhnənin bax bu hissəsində. Leyla xanım Quliyeva dayanıb solda və tam ortada dayanıb Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan, Azərbaycan prezidenti İlham Əliyev, Türkiyənin birinci xanımı Əminə xanım Ərdoğan, Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva və Nobel mükafatı laureatı Əziz Sancar. Və biz, bax, bir sırada belə dayanmışıq və mən onu da başa düşürəm ki, hansı məsuliyyət var mənim çiynimdə və hansı həyəcanı hiss eləyirəm. Bundan böyük məqsəd qoymaq, bundan sonra bu haqda düşünərəm. Hələ ki, çatmışam, istədiyim yerə çatmışam. Məncə. Buyurun, xanım. Mən hələ də buna inanmıram. Zarafatsız deyirəm sizə. Lap əvvəldə dedim ki, bu mənim işimdir. Mən televizorda kamera qarşısına keçirəm və TEDx Sumqayıtda səhnədəyəm. Amma məşhurluq bu işdən çıxan sonraki işlərdir və buna heç bir böyük bir əhəmiyyət vermirəm. Yəni, başa düşürəm ki, gördüyüm işin bir nəticəsinin biridir bu. Bu qədər. TEDx Sumqayıtda səhnədəyəm. Amma məşhurluq bu işdən çıxan sonraki işlərdir və buna heç bir böyük bir əhəmiyyət vermirəm. Yəni, başa düşürəm ki, gördüyüm işin bir nəticəsinin biridir bu. Bu qədər. Bitti suallar. Buyurun. Ha, sizdə var idi sual burada, bəli. Hansı peşəni seçərdim? Mən peşə seçməzdim. Mənim artıq peşəm var. İki diplomum da var. Mən beynəlxalq münasibətlər üzrə mütəxəssisəm. Mən regionşünasam və lap dəqiq olsa Amerika Birləşmiş Ştatlar üzrə mütəxəssisəm. Yəni, bu ən son seçdiyim, gedə biləcəyim yoldur.
Ama bundan başka kamera karşısında, sahnede gördüğünüz diğer işler de var ki onları görürüm. Bu hem prodüserliğidir, hansını ki eləyirəm. Bu hem videolardır, müxtəlif çekirəm. TikTok'da gördüğünüz gizli videolar yok. Tamamıyla başka lazımlı ve her hansı bir məna daşıyan videolar. Yani benim seçtiğim saha elə bir sahədir ki, orada istənilən hərəkətləri eləmək olar. Yəni, bir ingilis dilində desək, gap var. Sağ-sol oynamaq olur. Yəni, burada olardım. Elə aldığım, gördüyüm işlə də məşğul olardım, amma ola bilər biraz səmtini dəyişərdim. Buyurun. Eyni şey biraz bərkdən. Yox, elə bir şey yoxdur ki, mən onu sizə indi buradan səhnədən deyim, siz universitetə gedməyəsiniz, təhsil almayasınız. Ən vacibi təhsildir, ən vacibi oxumaqdır. Amma təhsil deyəndə mən tək kolokvium, seminar və məruzələri nəzərdə tutmuram. Təhsil deyəndə mən sizin oxuduğunuz kitabı nəzərdə tuturam. Təhsil deyəndə mən sizin təcrübənizi nəzərdə tuturam. Təhsil deyəndə mən insanlarla qurduğunuz ünsiyyəti nəzərdə tuturam. Yəni, bunların hamısının dalıca geçsəz, inanın ki, istədiyiniz yerdə olacaqsınız, gördüyünüz yerdə olacaqsınız. Yetər ki, siz özünüzü harada görmək istədiyinizi görəsiniz. Adətən sevmirəm məsləhət verməyi və mənə məsləhət verəndə də xoşlamıram. Amma mənim ailədə atamla olan münasibətim belə qurulmuşdu ki, indi də davam eləyir, o mənə məsləhət verməyib. O mənə hansısa bir vəziyyətin modelini deyib və deyib ki, bax, ola bilər ki, filan şey olsun, filan şey olsun, mən sən yerdə olsaydım, belə addım atardım. Və artıq o seçimi mənə buraxıb mənim atam və mən də hər birinizə o seçimin dalıca getməyi sizə buraxıram. Siz özünüz qərar verirsiniz ki, hansı vəziyyətdə, hansı seçimi eləyəsiniz. Bilirsiniz, adətən seçim deyəndə bizim qarşımıza bir, ən azı iki yol görürük. O, belə bir zarafat var ki, deyir, əgər səni yiyiblərsə, sənin istənilən halda iki çıxış yolun var. Burada sizin etmədiyiniz seçimdir artıq. Sizin atmadığınız addım da seçimdir. Və ən çətini də elə məhz buradan başlayır. Yəqin ki, qan elədi. Buyurun, əzim. Aşağı yuxarı. Təhsil Nazirliyini qoyduğu bir ırağa indi keçir Daxil İşlər Nazirliyinə. Uşaq cinayətinə. Qadın dediyimiz, mən bölmək istəmirəm kişi və qadına, qadın dediyimiz məxluq bu artıq formalaşmış bir insandır və onun həmən o biraz əvvəl dediyim seçimi var. O ki, qaldı uşaq cinayətinə son qoymağa, orada da araşdırmaq lazımdır. Nə sövq elədi o uşaq o cinayətə, nəyə görə elədi, hansı məqsəd daşıyırdı? Yəni, siz çox belə etik dilemalar qarşısında qoyursunuz məni və məni məcbur eləyirsiniz ki, auditoriya qarşısında belə suallara cavab verim. Mənim mənəvi ixtiyarım yoxdur buna. Çünki tamamilə başqa işlə məşğulam. Və ən maraqlısı da odur ki, hal-hazırda mənə təşkilatçılar işarə eləyirlər ki, Azbayra, əzizlərim, təşəkkür eləyirəm sizə. Çox sağ olun ki, burada bizimləsiniz. Çox şadam ki, mənim imkanım oldu sizinlə belə ünsiyyət qurum və çox şadam ki, bu cür tədbirlər bizdə Azərbaycanda var, əminəm ki, bundan sonra da olacaq. Təşəkkürlər, görüşərik. Çox sağ olun.